Dəyərli dostlar, dəyərli izləyicilər, vaxtınız xeyirli olsun. Sizə bu gün Xırdalan şəhərində Heydər Parka yaxın belə bir orijinal iki otaqlı mənzil çəkib təqdim etməyə gəlmişəm. Mənzilimizin deməli gördüyünüz qapı giriş qapısıdır. Mənzilə daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Hamam tualet ayrı-ayrıdır. Vaxt itirmədən evimizi çəkib təqdim edim sizə. Hamam tualet. Mənzilimizin mətbəx hissəsi, mətbəx mebeli quraşdırılıb. Gördüyünüz yer hamısı isti döşəmədir. Mənzilimizin 3 dənə eyvanı var. Birini çəkib göstərim sizə. Kombi aparatı quraşdırılıb. 17 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 82 kvadratdır. Mənzilimizin yataq otağı. Burası isə qonaq otağımız. Qonaq otağında da 2 dənə eyvan var. Bir çıxışı, bir də o birisi çıxış. Həqiqətən də çox gözəl evdir, genişdir, işıqlıdır, darıxdırıcı ev deyil. Qiymət nəzərdə tutulub bu ev üçün 135 min manat real müştəriyə təbii ki endirim olunacaq. Sağ olun, salamat qalın.